Hanımlar ve beyler, bu programda göreceğiniz hamsi gevçeydi. Bütün oyananlar, karşılayın, Fira gelir. Aziz adam Azerbaycan, sana bağlıyam Azerbaycan, ömrümün menasısa kardeşlik dünyası saz, anamın anası saz Azerbaycan. Çınarlı yurdum Azerbaycan, vükarlı yurdum Azerbaycan, sensen eşkim seferi çağlayan kür hezeri, güneşli al seherim Azerbaycan. Ömrümün menasısa, kardeşlik dünyasısa, anamın anasısa Azerbaycan. Dim
zovёшь Азербайджан. Ты во мне поёшь Азербайджан. Как огни твои светлы, как слова твои теплы. Ты звезда моей судьбы, Азербайджан. Свет родимой стороны, сыновья тебе верны. Ты звезда моей судьбы, Азербайджан. Kardeşlik dünyası san, adamın anası san Azerbaycan. Sensen eşkim zeferim, çağlayan Kür Hezerim. Güneşli al seherim Azerbaycan. Sabahınız xeyir bütün oyananlar, sabahın xeyir, sağ olun. Sabahınız xeyir olsun, çox təşəkkür edirəm. Belə gözəl, mötəbər gündə məni dəvət etdiyiniz üçün çox sevdiyim bir verilişdir. Sizin pozitivliyiniz, pavilyon, hər şey çox möhtəşəmdir. Çox sağ olun, təşəkkür edirəm. Hər kəsi ürəkdən salamlayıram. Bayramımız mübarək. Bayramımız mübarək deyirik və düz 11-ə qədər əməkdar artistimiz Zamur Əmir Aslanovun ifalarını dinləyəcək. 3 saatlıq canlı ifa. Təşəkkür edirəm, çox sağ olun. Böyük məmuniyyətlə mən də öz ifalarımı təqdim edəcəm. Bütün xalqımıza, sizə çox sağ olun. Təşəkkür edirik. Bütün Azərbaycan oyanmışsınızsa, o zaman bizimlə bərabər səhərinizi açın. Elə Xəzərimizin, ailəmizin Xəzərindən sizə buradan salamlarımızı ötürmək istəyirik. Təkcə Azərbaycanın daxilində deyil, əlbət ərazi bütövlüyümüzdə deyil. Azərbaycanın hüdudlarından da kənarda yaşayan bütün həm yerlilərimizi salamlamaq istəyirik. Hər birinizin bayramı mübarək olsun deyirik. Səhər gözümü açdım, sosial şəbəkələrdə hər kəsin paylaşım mesajlarını gördüm. Hər kəsin təbrik mesajlarını gördüm. Və bircə onu demək istəyirəm ki, biz indiki gənclik çox xoşbəxt bir gənclik. Çox şükürlər olsun. Müharibə şəraitində yaşasaq da biz müharibə görmürük. Biz qanlı davalar görmürük. Çox şükürlər olsun. Biz o ağır vəziyyəti, bizim öncəki nəslimiz gördüyü o ağır vəziyyəti görmürük. Biz biz hal-hazırda 12-yə qədər komendant saatında yaşamırıq. Biz müasir dövrdə yaşayırıq. Biz 24 saat yaşayan, 24 saat hərəkətdə olan bir dövlətdə yaşayırıq. Var olsun dövlətimiz, var olsun. Müstəqil bir dövlətdə yaşayırıq və bizim dövləti təkcə Azərbaycanın hüdudlarından kənarda olan yaxın ölkələrdə deyil. Artıq okeanın digər tayında da biz tanıyırıq. Və hər kəsə hörmətlə qarşılayırıq. Ən gözəl oyunları Azərbaycanda keçirilir. Möhtəşəm, dünya səviyyəli, ən bahalı oyunlar Azərbaycanda keçirilir. Var olsun Azərbaycanımız. Var olsun Azərbaycan və Azərbaycanı bundan sonra yalnız və yalnız uğurlar arzu edirik və çiçəklənməsini arzu edirik. Çünki artıq biz keçən il aprel döyüşlərindən sonra torpaqlarımızı bir balaca da genişləndirdik. Şükürlər olsun. Və artıq Cocuq Mərcanlıda artıq evlər salınır. Cənab Prezidentə təşəkkür etmək istəyirik ki, 190 ailə üçün özəl mənzillər salır. Hətta bizim Oyan Azərbaycan da belə Cocuq Mərcanlıya qədər gedib çıxdıq. Görün necə gözəl təsadüf oldu ki, bugün mənim bugünlərdə yeni mahnı çıxıb, Nazim Əjdərin sözlərinə, musiqisi İlhamə Adil qızı Cocuq Mərcanlıya həsr olunmuş. Bugün onu ifa edəcəm, sevə-sevə ifa edəcəm. İnşallah bu bir başlanğıcdır. Ondan sonra hər qabağa getdikcə inşallah o mahnılar yazılacaq ki, inşallah ki. Həqiqətən də bu bir başlanğıcdır. Bizim indiki gəncliyimizi mən böyük bir fərəh hissi duyuram. Qürur hissi duyuram indiki gənc oğlanlarımızdan, igid əskərlərimizdən. Bizi bilirəm ki, hal-hazırda cəbhə bölgələrində izləyirlər. Çünki biz 2 gün bundan öncə Füzulinin Göradizlərində getdik olduq. Cocuq Mərcanlıda olduq. Həm yerlilərimizlə görüşdük, əskərlərimizə möhtəşəm konsertlər verdik. Və əlbəttə ki, bugün də bizə söz vermişlər ki, bütün əskərlər bizi izləyəcək. Bugün 3 saatlıq canlı yayım onlar üçün yaşasın Azərbaycan əskəri. Çünki hal-hazırda cəbhə bölgəsində duruşan
cəbhə bölgəsində silah daşıyan bizim sakit yaşamımızı təmin edən əskərlərimiz var. Və sakinlər var. Sakinlər var ki, əskərləri o zabitlərə dəstək olur. Onlar özləri də bir döyüşçüdür. Öpürəm hamısını, bağırma basıram. Var olsun Azərbaycan xalqı. Var olsun. Odur ki, bizimlə bərabər bu 3 saatlıq canlı marafonumuza isti-isti deyib buradan sıcaqdır sevgilərimizi ötürməyə hazırsınızsa, o zaman oyan Azərbaycanla bərabər qalırsınız. Amma bugün biz sizə daha nələri təqdim edəcəyik. Gəlin, qısa bir anonsumuz var, izləyək. Daha sonra artıq canlı ifalarla günümüzə start edək. Diqqətiniz bizdə olsun. Bu bazar səhəri tez oyanmışsınızsa, kitab qurdlarından həvəsə düşən Vasif şeirlə kimləri işə saldı? Qurdum yuvam, məşkənim sən. Yolumuz Füzuli rayonunun Horadiz şəhərinə. 28 may Respublika gününə həsr olunmuş Yaşa Azərbaycan Festivalı. Oyan Azərbaycanda bayram abuhabası Zaur Əmir Aslanovun canlı ifaları ilə bir başqa olacaq. Qoy bu gecə şox havalar intizara kəmənd olsun. Bəli, biz isə davam edirik və davam edər etməz. İstəyirəm dərin təşəkkürlərimi də bildirim. Saçma vizajıma görə xüsusi dərin təşəkkür əlbəttə ki, in-studiyaya gələcək. Saçım üzərində nolu çıxan, vizajım üzərində isə Zeynəb çalışdı. Hər iki xanıma dərin təşəkkür etmək istəyirəm. Və eyni zamanda geyinmə gəlincə bu günləri biraz dedim ki, qoy uzun olsun, biraz dedim ki, xanım xatın olsun. Və əlbəttə ki, Las Vegas'a müraciət etdim. Las Vegas'ın yeni qarderobundan geyindim. Və elə sizə tövsiyə edirəm ki, dəyərli xanımlarımız, Las Vegas'a yeni qarderob gəlib, yeni geyimlər gəlib, yeni gözəl, super bir əlbisələr gəlib ki, əmin olun ki, yay və yaz qarderobunuzu artıq o əlbisələrlə, o özəlliklərlə tam tamamlaya bilərsiniz. Çünki yaya artıq indidən hazırlanmaq lazımdır. Elə biz də sabahdan etibarən yaya hazırlanırıq və buradan bütün Röya Ayxan sevənləri sabahları saat 10:30-dan sonra bizim bulvarımızın o bir balaca bayraq meydanı tərəfində olan hissəsinə hər birinizi dəvət edəcək. Ki, orada da canlı ifalar, canlı musiqilər və yay buraxılışımızın çəkilişlərinə start verəcək. Hər həftənin birinci günü biz sizi dəniz kənarı bulvar ərazimizdə gözləyəcək və əlbəttə ki, bazar günlərindən sizə bu barədə anons etmiş olacaq. Amma indi isə istəyirəm davam edeyim. Nə deyirsən? Canlı ifalarımıza davam eləyək. Mən ifa edeyim. Çocuk Mərcanlı haqqında buyur, olan gözəl əsəri yeni yazılmış bir əsərdir. İsti-isti Nazim Əcdər, İlhamə Adil qızı. Çocuk Mərcanlı. Buyur. Mikrofonumuzu dəyişək. Və əlbəttə ki, günümüzə start veririk. Bizimlə də bərabər qalırsınız. İfalarımız. Salam əlgər.
özel bir sesle biz efirimizi devam edirik. Teşekkür ederim, çok sağ olun. Sana teşekkür etmek istiyorum. Çok sağ olun, var olun. Bizim değerli emekli artistimize ki bizimle berabersen bu özel günde bu özel sevinci bizimle beraber paylaşırsan. Teşekkür ederim, karşı olun. Ailemiz adından, Hazar Medya Merkezimiz adından. Var olsun, Hazar ailesi. Ve hususun Azerbaycan adına çok sana teşekkür etmek istiyorum. Çok sağ olun, istiyorum. Çok sağ olun. Biz ise devam edirik ve diyelim sırada diğer değerli dostumuz var ki ona da keşif edelim. Azer de görüm kim İsmail gelecek? İsmaillah Peşekar. O zaman elə gəlin peşəkarlardan danışaq. Bax elə həmin o peşəkar da Azərbaycan balasıdır. Azərbaycanın torpağında böyüyüb, Azərbaycanın havasını udub və çox istedadlı, bacarıqlı, qabiliyyətli əlləri var. Nə ilə məşğul olur? O zaman elə İsmailın təqdimatında peşəkarı izləyək. Rəssamlığın bir qolu olan vitraj Şüşən icadından sonra yaranmağa başlayır. O, ən sadə interyere belə rəngarənlik qata, onu göz oxşayan edə bilər. Elə bu səbəbdən, təkcə ictimai yerlərin deyil, hətta evlərin də bəzədilməsində vitrajdan geniş istifadə olunur. Gənc rəssam Ayaz İsmailbəyli hələ orta məktəb illərində rəssamlıqla məşğul olub. 10 yaş, 11 yaşdan başlamışam rəsm çəkməyə orta məktəbdə. Ondan sonra bir ara bəzi səbəblərə görə ayrılım rəsim işlərindən, yəni çəkə bilmirdim. Məni çəkirdi o rəssamlıq hissi. Bəzi insanlar dəstəyinlə, yəni belə gəlmişəm bu yerə. Son 2 ildir hocə təzədən qayıtmışam, belə işləyirəm. İlk çəkdiyim şəkil yadımdadır, alma rəsmi çəkmişdim. Həvəskar kimi işləmişəm, yəni müəllimim olmuyor. Uşaqlıqda yaşadığı mənəvi əzablara baxmayaraq, həyata nikbin baxan Ayaz hər bir rəsm əsərini ən incə detallarına qədər işləyir. Vitraj sənəti ilə isə o 3 ildir məşğul olur. Vitraj əsərlərinin demək olar ki, əksəriyyətini milli ornamentlər təşkil edir. İlk vitraj işim mənim xalça işim olub. Onu mən bitirmişəm, 3 ayı bitirmişəm. O Qazaq xalçası olub, Qazaq bölgəsinin xalçası. Tarix artısı 70-ci ildir deyəsə səhv eləmirəmsə, 70-ci ildir xalçasıdır. Bir əsərin mükəmməl alınması üçün gecə gündüz çalışan qəhrəmanım buna bütün gücünü və vaxtını sərf edir və deyir ki, bu sahədə yalnız səbirli və bacarıqlı vitrajist böyük uğur qazana bilər. Ayaz bizə işin hazırlama texnikasından da bəhs etdi. İlk öncə onu çəkdiyim eskizi mən şüşə üzərinə təkrar çəkirəm, amma onu kontur vasitəsində çəkirəm. Səliqədən çəkirəm ki, o orada oxşada bilim hamısını, qaydasından. Sonra oca keçirəm boyamağa. Vitraj işləri, belə deyək, çox zaman aparan işlərdir. Naxışları, xırdalıqlar olmayanda az müddət aparır. Məsələn, əksər hallarda minimum aparar vaxt bir həftə, maksimum aparar 3 aya, 4 aya, belə. Amma böyük iş olanda həddindən sorumlusun, ilə, 1 il olur, 5 ay olur, belə. Onun işlərinə eytinasız yanaşan insanlara rəsimləri ilə cavab verən gənc rəssam yaratmaqdan heç vaxt doymur. Həyat pəncərəsindən gələcəyə nikbin baxan Ayaz yorulmadan hədəflərinə doğru irəliləmək üçün əlindən gələn edir. İstəyərəm ki, gələcəkdə sərgilərim olsun. Ən çox xoş istəyərəm bu sahə üzrə tanınım. Davam edirik dostlar və davamında isə əlbəttə ki, əməkdar artistimiz Zaur Əmraslanovun ifasını dinləmək istəyirik. Əminəm ki, siz də istəyirsiniz. İstəyirsinizsə, o zaman bizimlə bərabərsiniz, televizorunuzun səsini bir balaca da ucaldırsınız. Çünki əməkdar artist sizin üçün çıxış edir. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam doğma vətənimsən. Ayrılarmı könül canına? Azərbaycan, Azərbaycan.
tərə bata bata, göy yaylaqlar belinə qal, kəpəz dağdan göl gölə bax. İfalarımız devam edəcək. Azər, de görüm sırada kimə keçid idi? Hansı dəyərli dostumuz danışacaq? Həmidlə live. Həmid də bu yaxında çox gözəl bir tədbir keçirib. Bax, həmin tədbirdə bizim ikinci beynəlxalq Türk dünyası ortaq dili tədbirində keçirilib və bizim xalçalardan danışıblar. Qarabağ xalçalarının özəlliyindən bəhs olunub. Gəlin elə biz də bax bu sərgidən, bax bu tədbirdən qısa görüntüləri Həmidimizin təqdimatında öyrənək. Live severler, bugün farklı bir tədbirdəyik. Bugün bir çox ölkələrinin incəsənəti və mədəniyyəti diyaloga girəcək. Bəli, bütün dünya bugün Azərbaycan xalçalarının naxışlarını izləyəcək. Siz də izləyin. ...22-24 may tarixində Azərbaycan Xalça Muzeyində ortaq qaynaqdan çeşidli yollar mövzusunda ikinci beynəlxalq Türk dünyasının ortaq dilli naxışlar simpoziumu keçirildi. Simpoziumun Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi, Bakı Yunus Emre İnstitutu və Azərbaycan Xalça Muzeyinin təşkilatçılığı, Türkiyə Respublikasının Azərbaycandakı səfirliyi və TÜRKBA, yəni Türk dilli ölkələrin Parlament Asambleyası dəstəyi ilə təşkil olundu. Simpoziumun mövzusu Türk xalça sənətində naxışlardır. Bu mövzu istənilən tarixi dövrləri bizim eradan əvvəl İslam və digər tarixi dövrlərdən başlayaraq bu günümüzə dək olan böyük bir zəmanə əhatə edir. Artıq ikinci simpoziyumuz keçirilir və bayaq dəqiqə geçdi. Artıq üçüncü simpoziyumumuza da hazırlıq işləri gedir. Həm Türk ölkələrini, həm İtaliya, Serbiya və bir çox digər ölkələrə əhatə edən qonaqlarımız var və hər bir öz fikirlərini bölüşdülər burada. Simpoziyumda Azərbaycan, Gürcüstan, İran, İtaliya, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Rusiya, Serbiya, Türkiyə, Türkmənistan və Ukraynadan aparıcı tədqiqatçılar, kolleksiyaçılar, xalçaçı rəssamlar və bu sahə üzrə digər mütəxəssislər iştirak etdi. Bizim mədəniyyətimizin ortaq təmas nöqtələri çoxdur. Həmçinin Gürcüstan muzeyimizdə bir çox Azərbaycan eksponatlarımız da var. Bu muzeyi ilk dəfədir ki, ziyarət edirəm. Sizin xalçaçılıq sənətinizə bir daha valeh oldum. Təbii ki, Marnauli'da Azərbaycanlılar yaşadığı üçün mədəniyyət və sənətinizlə az çox tanışlığımız var. Ən azından borçalı xalçalarınızın naxışlarını tanıyırıq. Bugün isə Azərbaycanın əvəz olma sənət əsərlərini yaxından görmə şansım oldu. Mən ilk dəfə deyil ki, Bakıdayım, lakin bu muzeyə ilk gəlişimdir. İlk olaraq onu vurğulamaq istəyirəm ki, buradakı eksponatların düzülüşü çox peşəkar bir şəkildədir. Bu da muzey işçilərinin eksponatlara nə qədər çox dəyər verdiyindən xəbər verir. Ən çox Qarabağ xalçasının naxışlarına valeh oldum.
O xalça ki, bir daha sübut edir ki, Azərbaycan sənətində Qarabağ dəstixətti əvəz olunmazdı. Simpozyumun çərçivəsində Dekara Çoban adına Milli Qagauziya Tarix və Etnografiya Muzeyinin eksponatlarından ibarət sərgi keçirildi. Sərgidə Qagauz türklərinin böyük zövqlə hazırladıqları xalça, tikmə, milli geyim və digər dekorativ tədbiqi sənət nümunələri nümayiş olundu. Fira, bəli, zəngimiz var. Zəngimiz var, o zaman buyurun İlhami xanım, eşidirik biz sizi. Sabahınız xeyir. Sabahınız xeyir Fira xanım, xoş eşitdik, xoş gördük sizləri. Təşəkkür edirik. Gözəl səviyyəli verilişin, gözəl aparıcısı, gözəl kanalımızın bütün işçilərini salamlayıram. Bu əziz gündə hamınızın bayramı mübarək olsun, inşallah. Hər səhər, hər həftə bazar bizi soraqlayırsınız ki, sabahınız xeyir deyirsiniz, oyan Azərbaycan deyirsiniz. Bəli, bütün xalqım Allah həmişə sahib etsin, həmişə gözəl etsin, həmişə səviyyəli eləsin ki, bütün ölkələr arasında birinci yer olsun inşallah. Amin, amin. Fira xanım, bu günləri mən sizin bugünkü günü bayramınızı, mən elə bir arzu diləyirəm ki, Allah Taala o başımızın üstündə uzalan üç bayraq, üç rəngli bayrağımız ki var, o bayrağımızdan heç bir vaxt başqa bir rəng asılmasın. Mən onu ifadə etmirəm. Onu yaxşı başa düşürsünüz. Allah Taala heç bir vaxt Azərbaycan xalqından başı üzərindən barıt qoxuları gəldirməsin inşallah. Amin. Və gözəl qonağınıza keçirəm. Qonağınızı salamlayıram. Allah səsinə qüvvət versin. Təşəkkür edirəm, çox sağ ol. Ömrün uzun eləsin. İnşallah bu orucluq gününün sayəsində Allah Taala bütün orucuları qəbul eləsin. Amin. İnşallah gələn oruculuğa qədər oyan Azərbaycan bizə qələbə sorağını versin. Bu mənim yaralı yerimdir və sevincli arzularımdan biridir. Amin inşallah. Düşünürəm ki, mən Qarabağlı kimi, ürəkdən və Azərbaycanlı bir xanım kimi, ana kimi diləyirəm. Çox sağ olun. Allah razı olsun hamınızdan. Təşəkkür edirik İlhamə xanım. Təşəkkür edirik ki, bax sizin kimi bizim həmişə bunu yorulmadan deyirəm ki, bizi kütlə yox, bizi auditoriya izləyir. Savadlı auditoriya izləyir. Şükürlər olsun. Və əgər biz o insanların qəlbinə toxuna biliriksə, nə xoş bizə. Bizim də vəzifəmiz elə borcumuz da bundan ibarətdir. Və əlbəttə ki, bura gələn bizim dəyərli qonaqlarımız da bunun üçün çalışır. Çünki Zaur, efirimizi izləmirsən, bilirsən, sentyabr ayından artıq efirdəyik. Şükürlər olsun. Bura gələn qonaqlarımız, sən artıq bizə bir dəfə efirimizin qonağı olmusan, ikinci səfərdə səni dəvət edirik. Bura qonaqlarımızı biz özəl seçirik. Təşəkkür edirəm. Hər kəsi bu efirə dəvət etmirik. Çox sağ ol. Ancaq seçilmişləri dəvət edirik. Allah sizləri var eləsin. Və günə də özəl baxırıq. Mən də həmişə çalışıram ki, layiq olum yəni vətənimə, elimə, obama, xalqıma, belə gözəl tele məkanlara. Yəni həmişə özlərimizdə çalışırıq və vətən sevgisi, millət sevgisi, dövlət sevgisi heç vaxt bizi tərk eləmir. Biz də onu tərk eləmirik. Amin. Amin. Var olsun hər bir kəs. Anaların da əllərindən öpürük. Qarşılarında baş əyirik. Dünyanın ən gözəl anaları Azərbaycan anaları. Həqiqətən də gözəl və deyirik qayrı, ki, keş, cənnət mehriban. Anaların ayaqları altdadır. Biz nə etmişik? Biz oyananda anamız bizi görür, anamızın simasını görmüşük. Biz ağlayanda anamızın səsini eşitmişik. Biz güləndə, xoşbəxt olanda yenə də anamızın dayağını hiss etmişik. Yeganə analardır ki, bizə görə onlar nasaz olurlar, bizə görə xəstələnirlər. Amma baxırsan ki, başqa məsələn ölkələrdə, dövlətlərdə bu qədər qayğı keş deyirlər. Yəni deyir ki, uşaqdır da, xəstələnib qoy xəstələnsin. Yəni getsin ayrı yaşasın, özünə bir gün ağla. Amma bizim analarımız son günə qədər bizim yanımızda. Deyir, dünyaya göz açandan məzara qədər analarımıza Allah can sağlığı versin inşallah. Və heç bir evladı ana ilə sınamasın. Çünki bu elə bir ağrıdır ki, bunu inanmıram ki, hansısa bir evlad rahatlıqla qəbul edə bilər. Allah analarımıza can sağlığı versin. Amin. Onların saçlarını o ağ telləri versin, amma həmişə yanımızda olsun. Amin, Allah can sağlığı versin analarımıza. Elə Azərbaycan da anadır. Azərbaycan da vətəndir, doğma diyardır. Elə bax bu doğma diyardan, Xəzər ailəsindən sizi salamlamaq bizim bu
bugün nəsib olubsa, nə xoş bizə. Hətta bir söz deyəcəm ki, bu günləri Zaur Əmraslanovu özəlliklə dəvət etmişik ki, sizin gününüzü daha da pozitivliyə kökləsin və sizin üçün özəl ifalar etsin. İfalara birazdan keçid alacaq, çünki istəyirəm növbədə dəyərli dostumuz var, elə dostlarımızdan da danışım. Dostlarımızdan söhbət düşmüşkən ailəmizin Xəzərində, Xəzər Media Mərkəzində 17 ildir ki, bizim Azərbaycanda fəaliyyət göstərən dəyərli dostumuz Saloğludan sizə danışmaq istəyirəm. Saloğlu Azərbaycanda Mebil Mərkəzləri içərisində yeganə öz sözünü demiş, öz sözünün ardınca gedən və sizin cibinizi düşünən, sizin rifahınızı düşünən özəl kampaniyalar əl atır. Və Saloğlu hər hansı bir kampaniyanı gündəmə gətirirsə, bu kampaniyalar fərqliliyi ilə seçilir. Çünki heç bir mağaza sizə bu qədər yaxın ola bilməz, çox eviniz qədər yaxın ola bilməz. Çünki Saloğlu Bakının bütün rayonlarında, Azərbaycanın bir çox dilbər göçələrində var. Bax, elə ona görə də dəyərli dostumuzun məkanına getməmişdən öncə Ulduz 14.41-ə yığın ki, evinizə çox yaxın olan Saloğluya günü bugün gedin. Bugünün işini sabah saxlamaq olmaz. Lərdir Azərbaycan meybil sektorunda liderliyi qoruyub saxlayan Saloğlu şirkətindən daha bir möhtəşəm fürsət. Siz 16 parçadan ibarət qonaq dəstini, yumuşaq meybil dəsti və digər hədiyələrdə daxil olmaqla 2439 manata deyil, cəmi 1366 manata əldə edə bilərsiniz. Çatdırılma və quraşdırılma və meybillərə zəmanət dəyərli dostumuz Saloğludan sizə hədiyə. Ulduz 14.41-ə zəng edərək kampaniya haqda məlumat əldə edə bilərsiniz. Bu isə bizim masamızın özəlliyi olan 19-20 yük daşıma xidmətidir. Yükünüz varsa, o yükü kimə etibar etməlisiniz? Əlbəttə ki, 19-20-yə əziyyət çəkməyin, qablaşdırma barəsində düşünməyin. Gününüzün çox hissəsini evdə nəyi hara yığım, harada qoyum, hara aparım fikrini özünüzdən yan keçirin. Çünki bu qayğını, bu əziyyəti sizin yerinizə 19-20 çəkəcək. 19-20 təkcə yük daşıma xidməti deyil, eyni zamanda evlərinizin, ofislərinizin təmizliyini də olaraq etibar edə bilərsiniz. Köçən zaman ola bilsin ki, evinizdə santexnik, elektrik, mebel ustasına ehtiyac olsun ki, hər hansı bir aləti açmağa və ya yenidən aparıb quraşdırmağa, onun da fikrini çəkməyin. Çünki bunun da fikrini elə 19-20 sizin üçün çəkəcək bizim peşəkar ustalarımız da var. Hələ harasa toya hazırlaşırsınız və yaxud da ki, köçməyə hazırlaşırsınız, amma Saloğluda olan mebellər indi ucuzdur, kampaniya var. O zaman elə mebellərinizi alın və 19-20-nin böyük anbar xidmətlərində yerləşdirin. Yerləşdirin ki, evinizə İstənilən an, istənilən zaman, köçən zaman, bax, mebillərinizi, aksesuarlarınızı, hər nə yükünüz varsa 19-20-nin anbarlarından götürə bilərsiniz. Bu xidməti də 19-20 sizin üçün yaradır. Şəhərin ən ekonom və lüks yük daşıma xidməti 19-20 sizin istifadənizdədir. Kiçik və iri həcmli yüklərin daşınması, ev və ofislərin köçürülməsi, hətta yüklərin qablaşdırılması belə həyata keçirilir. Usta xidməti, mebel ustası, santexnik, elektrik, əlavə içi qüvvəsi, inşaat materiallarının daşınması, universal qaldırıcı platforma və ən nəhayət təmizlik xidməti də sizə təklif olunur. Bütün mobil operatorlardan 19-20 nömrəsinə zəng edərək məlumat əldə edə bilərsiniz. Yük sizdən, qayğı bizdən. Ailəmizin qayğısını, ailəmizin fikrini, sağlamlığını çəkən seraton bəhməzimiz də var. Səhərləri bu bəhməzlə açmağı unutmayın. Səhər-səhər ac qarına bir çay qaşığı seraton içmək kifayətdir ki, həm immunitetiniz yüksəlsin, əhval-ruhiyyəniz pozitivə köklənsin, həm də əlbəttə ki, orucluq ayında oruc tutan müsəlman qardaşlarımızın öz immunitetini möhkəmləndirməsi üçün əlindən gələni edəcək. Bu sizə mütləq lazımdır, təkcə sizə yox, bütün ailə üzvlərinizdə. Və eyni zamanda seratonda əgər bronxlarla bağlı probleminiz varsa, o zaman elə bir ay, ay yarım müddətində seraton için və görün ki, artıq effektini görəcəksiniz. Ona görə heç bir həblərdən istifadə etməyin. Həblər bilmirik daha sonra orqanizmimizdə hansı fəsadları yarada bilər. Amma seraton təbii keçi buynuzu bəhməzidir. Türkiyədə istehsal olunub, gətirilir. Qiyməti də hər kəsin münasibdir. Ekranda gördüyünüz nömrələrlə indi əlaqə saxlasaz, seratonunuz elə qapınıza qədər gəlib çıxacaq. Seraton keçi buynuzu bəhməzli təbii vasitəsi Türkiyədə Bursa şəhərində soyuq pres üsulu ilə hazırlanıb. Dərman tərkibli deyil, təbii qida əlavəsidir. Seratonun hamiləlik dövründə istifadəsi sizin gələcək körpənizin sağlamlığının zəmanətidir. Həmçinin uşaqlarda kalsium çatışmamazlığını aradan qaldırır. Seraton vasitəsi siqaret çəkən insanlarda ağciyər xərçəngi riskini də 90% azaldır.
Kişi sonsuzluğu muhalecesinde evetsizdi ve cinsi zevkliği aradan kaldırır. Bir sözle serotonin keçi boynuzu bəhməsi sağlam hayatın əsiz zəmanətidir. Bəli, davam edirik və bizim digər dəyərli dostumuz Ulduz 9111 ekonom taksidir. Bugünkü bayram günü gedib özəlliklə Dəniz Kənarı Bulvarda konsert proqramlarına qoşulmaq istəyirsinizsə, o zaman öz maşınınızı götürməyə ehtiyac yoxdur. Çünki tıxaclar olacaq, maşını park etmək üçün yer belə tapa bilməyəcəksiniz. Elə rahatlıqla şəhərimizin ən ekonom taksisi olan, adı qədər ekonom olan Ulduz 9111-ə müraciət edin. Bizim peşəkar sürücülərimiz sizi hara istəsəz orada aparacaq. We're riding down the boulevard. We're riding through the dark night. We're half a tank and empty heart. Pretending we're in love, but it's never enough. Not as the sirens fill the lonely air. Oh, how did we get here now, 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 babe? We see a storm is closing.
говорю чай, песни прибоя, рассвет пробуди, сердце как друга, море встречай, сердце как песня, летит из груди. Teşekkür ederim. Çok teşekkür ederim. Əməkdar artistimiz Zaur Əmraslanov və əlbəttə ki Rasmin instrumental ansambl sizə təşəkkür edirəm. Sizin icazənizlə çox sağ olun. Musiqiçilərimizi təqdim edim. Buyur, əlbəttə ki bugün əziyyət çəkirlər. Pərvin Hüseynoğlu, akordeon, qarmon ifaçısı, gözəl ifaçımız. Eyyub qardaşımız, klavişə, piano. Rəşad Dağlı, nağara. Cahangir qardaşımız, zərb alətləri. Cavid qardaşımız, piano. Gözəl pianistlərimizdir, gözəl musiqiçilərimizdir və Zamiq Həsənov, gözəl tarifatçısı. Həm də saz ifa edir, yəni istəsəz saz da ifa edə bilər. Süper, və əlbəttə ki. İkram Əmraslanov da mənim kiçik qardaşım, səs rejissorumuz. Səhərdən oxşadıram, bir balaca, bir az saç hissədən, alın hissədən, sonra deyirəm yox. Amma yəqin kiçik qardaşdır, düzdür mü? Kiçik qardaşım da 8 yaş məndən balacadır, amma məndən böyük görsən. Elə bu dəqiqə onu istəyirdim, deyim ki, 100% sən daha cavan görsənirsən. Bax, bilmirəm, demək ki, musiqi ilə yaşamaq bu deməkdir. Təşəkkür edirəm, çox sağ olun. Musiqi ilə duyğulamaq bu deməkdir və əlbəttə ki, sizin qarşınızda, bizim yanınızda çıxış edir. Çox sağ olun, tərifləyirsiniz, biraz da çox tərifləyirsiniz əslində. Biz daha yaxşı işlər görə bilərik, daha çox inkişaf edə bilərik, inşallah özlərimizdə də çalışırıq. Bu mahnı sizin üçün səsləndi, Seniyə Veçnes, Müslüm Ağamayevin gözəl bir əsəri. Sevə-sevə, yəni hansı mahnının ürəyiniz istəsə, səhərin bu gözəl günündə ifa edə bilərik sizə. Təşəkkür edirəm, mən ümumiyyətlə, mən bu mahnını çox sevirəm və bəzən deyirəm ki, hər bir ifaçı bu mahnını ifa edə bilməz, çünki bu mahnının özünün yükü ağırdır. Çox, çox məsuliyyətli mahnını, bəli. Amma sənin səs imkanları, səs tembrin, bunu imkan verdiyi üçün özümdə belə bir iradə deyir tapım. Xəzərimizə həsr elədim, Xəzərimizə, doğma ailəmizin kanalı Xəzərimizə və
dənizimizə, Xəzər dənizimizə həsr olundu. Allah senden razı olsun. Çox sağ olun sizə. Biz yenə də davam edəcəyik ifalarımızı, amma bu günləri ad günü, doğum günü olanlar da var. İstəyirəm buradan da onları təbrik edim. Hal-hazırda bax elə məni hal-hazırda kameranın arxasında çəkən elçinin qardaşı Elnurun bugün ad günüdür və bu ad günü münasibəti ilə qardaşı deyir ki, mənim doğmaca, əziz, canım, ciyərim olan ikinci tayımı da təbrik elə ki, o da böyüsün, yetişsin və eyni zamanda da ailəsinə, bizə layiqli Azərbaycan vətəndaşı olsun. Elçin, təbrik edirəm. Necə sən mədəniyyətli, mənəviyyatlı, qanacaqlısan, əminəm ki, qardaşın da bax sənin artıq tam əkiz bir siman olacaq. Çünki sənin qədər ailə hürməti görmüş ikinci insan bəlkə də həyatda yoxdur. Bu cür mədəniyyətli bir evlad yetişdiyinizə görə ilk öncə ailələrinizin, ananızın, atanızın əlindən öpmək istəyirəm ki, Azərbaycana layiqli evladları bax elə bu cür yetişdirirlər bizi bu gözəl ailələrimiz. Təbrik etmək istəyirik. Bu günləri daha sonra balaca Məhəmmədin bir yaşı Maşallah. Tamam olur. Bu günləri balaca balamız ilk ad gününü qeyd edəcək. Maşallah olsun. İlk şirnisinin dil üzərində olan şamını biləcək. 100 yaşasın inşallah. Bəli, həqiqətən də öz valideynlərin evliliyindən düz 25 il sonra dünyaya göz açan Allahın bir nimətidir onlara verilir. Deyir, heç vaxt Allahdan ümid kəsilməz. Demək ki, o qədər səbr ediblər. Ailələr də evlad olmayan dağılan ailələrə bax ibrət olsun. İbrət olsun. 25 ildən sonra Allah onlara özəl bir Məhəmməd payını Maşallah verdi. Maşallah olsun. Adıyla böyüsün, atalı analı olsun deyirik. Və bu münasibətlə də əlbəttə ki, atası Eytimad bəyi, anası Arifə xanımı da təbrik etmək istəyirik. Uzun ömür can sağlığı isə arzu etmək istəyirik ki, balaca balanızın xoş günlərini görəsiniz. Bütün qohumları əlbəttə sağlam və xoşbəxt arzularla yaşamağı sizdən tövsiyə edirlər. Və xüsusilə də dayısı Azəd bəy və onun ailəsi adından təbrik edirik. Eyni zamanda da Səkinə bibisi oğlu da deyə bilər, bunu təbrik edirlər. Biz də təbrik edirik, təbriklərə qoşulurum. Daha sonra Zaur, bizim bir operatorumuz var. Hal-hazırda Xəzər Media Mərkəzinin əməkdaşları ilə bərabər Naxçıvandadır. Ay, maşallah. Nə kişi cahanda çəkilişdədirlər. Səhərin gözü açılar açılmaz gördüm mesaj gəlib ki, bu günlərdə mənim də bir ad günüm var, onu da təbrik elə günə. Və bu günləri bizim Xəzər Media Mərkəzimizin operatoru Zahid bəyin qardaşının ad günüdür. Viladinin 46 yaşı tamam maşallah, olur. Maşallah, təbrik edirik. 46 yaş münasibəti ilə Naxçıvanda olan qardaşınız da sizi təbrik etmək istəyir. Təbrik edirik. Nə xoşdur bizə ki, ailələr öz əzizlərini, doğmalarını uzaqda olsalar da, keşməkeşli iş vaxtında olsalar da belə unutmurlar və təbrik edirlər. O bizim genetikamızdır. Azərbaycan vətənimin, torpağımın genetikasıdır, suyumun genetikasıdır. Mən bayaq ondan danışırdım ki, analarımızın, atalarımızın, övladlarımızın olan qayğıları və qardaşların, bacıların bir-birinə olan sevgisi, övladlarımıza olan sevgimiz heç vaxt itməsin. Amin. Heç vaxt adət ənənəmizi itirməyək. Nə qədər müasirləşsək, nə qədər də toylarımız belə dəbdibəli olsa, yenə də vağzalımız səslənsin, yenə də tarkəmanımız səslənsin, sazımız, zurnamız səslənsin inşallah. Əlbəttə, amin deyirik və bu yaxınlarda çox uzağa getməyəcəm. Eyni zamanda gözəl bir tədbir keçirildi. Deyəcəksiniz, o nə tədbir idi? Bu, Azərbaycan-ABŞ diplomatik münasibətlərinin il dönümü idi. Və bu münasibətlə 2017-ci ilin aprel ayında ABŞ səfirliyinin Azərbaycan və Amerikalı caz musiqilərini bir araya gətirərək ölkəmizdə ölkələr arası 25 illik əməkdaşlığı bax, bu cür dəyərləndirdilər. Bu gözəl tədbirdə Amerika ilə Azərbaycan arasındakı olan münasibətlərdə kimlər çıxış etdi, tədbirdən nələr danışıldı, elə istəyirəm sizin də icazənizlə. Gözəl bir əməkdaşlarımız bizim bu material hazırlayıblar, onu da bərabər izləyək və əlbəttə bizim okeanın bu tayında olsaq belə, okeanın digər tayında olan ABŞ-la da sür münasibətlərimiz, Maşallah. Dostluq münasibətlərimiz, qardaşlıq münasibətlərimiz daim davamlı olsun. Maşallah. Çünki güclü ölkələr də güclü ölkələrə sığınar. Biz Maşallah. Də ümid edirik ki, biz də daimi olaraq elə adımız kimi alnımız açıq, üzümüz ağ, musiqimizi isə hər yerdə tərənnüm edəcəyik. Elə gəlin birlikdə bu materialımızı da izləyək. Thank you.
Biz Azerbaycan ve Amerika diplomatik münasebetlerin 25. yıl dönümünü qeyd edirik. Over the past 25 years, the U.S. Embassy has worked with Azerbaijan in many different areas. We are proud to have brought many cultural artists from America to Azerbaijan to share American culture, as well as seen many Azerbaijani artists travel to the United States and work with American musicians to share their culture. Well, fortunately, we were here 2 years ago on another ambassador trip, and we heard Mugam music. And we met some wonderful jazz musicians that performed for us and enlightened us to Azerbaijan jazz music. And we found them very good, very good musicians. The U.S. Embassy is proud to have brought together two acclaimed vocalists, Gabriel Stravelli from New York and Sevda Alekberzadeh, an honored artist here in Azerbaijan. And together they are performing an art form that is loved in both our countries, jazz. And when October goes... Before we came here, we researched Azerbaijani jazz, which we discovered is Mugam jazz, and I just thought it was so great that Azerbaijan loves jazz and has a really strong jazz culture. So we were very excited to play here, knowing that the audiences were already going to come in with a knowledge of and appreciation for jazz music. Are there common things in our music with Azerbaijani music? Absolutely. We play a lot of the same scales. We deal with the same tempered scales, same harmonies. As far as I know, I mean, I don't know the traditional music that much. We do know more the jazz music of this country. Sweet. Mənə elə gəlir ki, mən artıq uşaqlıqdan Amerika cazı eşitmişəm evdə belə. Çünki atam da çox gözəl səsi var idi və Oscar Peterson repertuarından çox vaxt evdə ifa eləyirdi. Mənim 14 yaşım olanda mən başladım Ella Fitzgerald'ı dinləməyə. Mən onun özümə virtual müəllim hesab eləyirəm. Çünki ilk addımlarımı məhz onun mahnıları ilə başladım və onunla öyrənməyə başladım. I think it's so great that Azeris have taken jazz music and combined it and made it richer using melodies and harmonies and things that are specific to Azeri music, you know, and created this beautiful thing that you can only find here in Azerbaijan. So Lachin was the first song that I learned. It really gave me a sense of what Azerbaijan would be like before I even visited here. And it's a song that I love so much that I've continued performing it really around the United States and when I'm home in New York. It's in my repertoire, we do it at gigs, so we're giving Americans a taste of Azerbaijan at home. Bu təklif mənə Amerika səfirliyindən gəldi və mənim üçün çox maraqlı oldu. Çünki ilk öncə mən təbii ki, caz musiqisini sevirəm və maraqlı idi mənə caz musiqiçilərlə birgə bir layihədə iştirak eləməyə və bizim birgə Azərbaycan mahnısını ifa eləməyə mənim üçün daha da böyük maraq yaradırdı və ona görə yəni mən məmnuniyyətlə razılaşdım. Və biz Sevdə Ələkbərzadə ilə məşhur Azərbaycan tanınmış mahnısı, Saçlarına Güldüzü mahnısını Qabrelə təklif elədiyik bir yerdə ifa etməyə. Və Qabrelin çox xoşuna gəldi bu mahnı və xoş təsadüf bu başqa bir ənənəvi Amerika musiqisinə bir mahnısına çox uyğun gəlir qarmoniya baxımından. Və biz belə qərara gəldik ki, İki mahnıdan bir miks eləyək, papir eləyək. Düşünürəm ki, maraqlı layihə alınacaq. The song that we're performing with Sevda, that Gabriel and Sevda are singing together,
is a traditional Azeri song, but we found that there are some very similar melodies in that song, similar to melody that were written in a song by Barry Manilow and Johnny Mercer. And so we found a way to marry the two songs together. So in that respect, there certainly is a way for music to be a universal language, as you hear in this song. I'm really excited to be recording with Sevda Alekberzade, and Elçin Şirinov is the pianist that we're working with. You know, it's always fantastic to work with the people who are the best in their field, and I know that Sevda and Elçin are the best among, you know, Azeris who play jazz. And really yesterday we got together for the first time, and it was an experience just like I was talking about. We'd never met before, but we got in the room to work on music, and it just felt like we immediately had a connection because we had this thing that we love and a song we were working on. And it's been, I love singing in Azeri. I think it's a beautiful language, and it's so fun for me to sing that. So we are working on an arrangement of Saçlarına Gül Düzüm and an American song called When October Goes. Oh, how I hate to see October. Bu mahnını ben özüm seçtim. Çünkü bu mahnını çok seviyorum. Və Azərbaycanda bu mahnı çox məşhurdur və bir çoxları bu mahnaya müraciət edib. Amma yeni aranjirovkada, yəni bu üslubda, ümumiyyətli caz üslubunda mən bu mahnını eşitməmişəm. Və özüm konsertlərdə son zamanlar bu mahnını ifa edirdim. Və çox da xoşuma gəlirdi və əslində ürəyimdə vardı ki, bu mahnını yazdırım. Amma bu təklif gələndə mənə elə fikirləşdim ki, bəlkə elə bu mahnını biz yazdıraq. I feel really lucky to be a musician and to get to travel and make music, because music is really this universal language that allows people to connect, even if there is an actual language barrier, you know, or the fact that we come from different places and have had different upbringings sort of doesn't matter. When you're making music or sharing music, listening to music, I think that's a really special thing. Music is a universal language, and even if we don't speak the same language, we do find a way to communicate through music. Musiqinin dili yoxdur. Musiqi çünkü ürəkdən gəlirsə, o hamıyla dil tapa bilir. Və inanıram ki, belə layihələr ölkələr arasında sülh əminamanlıq. And as we celebrate 25 years of diplomatic relations between our countries, this type of jazz and musical collaboration is a great way to show how our two countries have worked together over the past 25 years, bringing parts of our American traditions, parts of Azerbaijani traditions together, and working to make both of our countries stronger. Azerbaijan, men seni seviram. Bəli, Oyan Azərbaycanımız davam edir. Bax, bu günləri 28 may günü sizin üçün özəl bir bayram buraxılışı hazırlamışıq. Əminəm ki, siz də bizim bayram buraxılışımızdan zövq alırsınız. Və bu yaxınlarda 2-3 gün bundan öncə Göradizə getdi, Füzulimizə getdi, Cocuq Mərcanlını gördü, Göran boydan keçdi, daha haralara getdi bilmək istəyirsiniz. Oyan Azərbaycan orada nə edirdi? Əskərlərimizlə görüşlərimiz necə keçdi? Bax elə gəlin onda o zaman bizim Vasiflə Musamızın təqdimatında hazırlanan Yaşa Azərbaycanım özəl bir layihənin təqdimatını izləyin. Sinə, sinə, sinə. Buradan dost tanışıma, aləmə, qohum əqrəmə, hər kəsə salam yollayıram. Düşməni məhv edəcəyik.
heç nəyə ehtiyacımız yoxdur. Heç bir qüvvəyə ehtiyacımız yoxdur. Elə öz qüvvəmizlə, öz qolumuzun gücü ilə düşməni məhv etməyə hazırıq. Bu dəfə Bakıdan Cocuq Mərcanlıya məsafəni asanlaşdıran asan könüllüləri oldu. Bu səfər 28 may Respublika gününün 99-cu illiyinə həsr olunmuş Yaşa Azərbaycan adlı festival çərçivəsində baş tutdu. Tədbir ön cəbhədə, düşmənlə üz-üzə, vətənin keşiyində dayanan əskərlərlə görüşlə başladı. Məktəblərin igid əskərlərimizə yazdığı məktublar da ünvanlarına çatdı. Bu dəfə Asan Məktub layihəsi Cocuq Mərcanlı əhalisinin məskunlaşdığı Mirzənağlar kəndinin balacalarını sevindirdi. Cocuq Mərcanlıya gələsən, asan könüllərə qoşulub ağac əkməsən günah olar. Elə biz də onların bu layihəsinə qoşulub ağac əkdik. Yaşıl Asanın Qarabağa doğru ekoloji layihə çərçivəsində isə ağac əkmə aksiyası keçirildi. Yaşa Azərbaycan layihəsinin çərçivəsində biz ekoloji aksiyalar keçirtmişik. Bu bizim bir aksiyamız ağac əkmə aksiyası olmuşdur. 100-ə yaxın ağac əkilmişdir və biz hardasa bir 50-yə yaxın gül dibçəkləri məktəbə hədiyyə vermişdik. Daha sonra festival Paradis şəhərində davam etdi. Qəhrəmanlar parkından başlanan bayraq yürüşü şəhərin mərkəzinə qədər davam etdi. Sonda festival konsert proqramı ilə sona çatdı. Azərbaycan! Azərbaycan! Azeri torpağının hamımız evladıyım Bakı.
səni qad eləmişəm elə bilə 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 Durmuşam, durmuşam, oturmuşam Nə bir xəyal eləmişəm elə bilə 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 Elə bu şirin elə bilə Elə bu şəkər elə bilə Elə bu şirin elə bilə Elə bu şəkər elə bilə Sözümə gəl qaş gözünü sən mənə naz eləmə Eləmə, ay yarım, ay canım Baş gözünü sen bana naz eyleme, eyleme Ay yarım, ay canım, ehli eşme Bu kadar naz eyleme, yakşı değil La bula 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 La bu şirin la bula La bu şeker la bula Ay la bu şirin la bula La bu şeker la bula Qoy sənin olsun deyirik və mən də istəyirəm bizim dəyərli dostumuz Saloğlu ailəmizə də dərin təşəkkürümü bildirim və qeyd edeyim ki, Saloğlu ailəsində hal-hazırda möhtəşəm bir kampaniya var. Bax, bu kampaniyadan yararlanmaq üçün hər birinizi dəvət edirəm ki, Saloğlu mağazalarına üst tutasınız. Deyəcəksiniz ki, Saloğlular da yerləşir, deyəcəm, əziyyət çəkməyin. Ulduz 14.41-ə yığın evinizə yaxın olan Saloğluya gedin, çünki Saloğlu Bakının bütün rayonlarında və Azərbaycanımızın bir çox dilbər güşələrində var və mənim ən çox sevdiyim mebel brendləri biridir. Çünki Saloğlunun qəlbi Azərbaycan üçün döyülür. Saloğlunun vətənpərvər oğulları sizin üçün çalışır, dəyərli izləyicilərimiz. Ulduz 14.41 günü bugün gedin və 1366 manatı olan kampaniyadan yararlanın. Azərbaycan meybil sektorunda liderliyi qoruyub saxlayan Saloğlu şirkətindən daha bir möhtəşəm fürsət. Siz 16 parçadan ibarət qonaq dəstini, yumuşaq meybil dəsti və digər hədiyələrdə daxil olmaqla 2439 manata deyil, cəmi 1366 manata əldə edə bilərsiniz. Çatdırılma və quraşdırılma və meybillərə zəmanət dəyərli dostumuz Saloğludan sizə hədiyə. Ulduz 14.41-ə zəng edərək kampaniya haqda məlumat əldə edə bilərsiniz. Digər dəyərli dostumuz, serotondur. Ailəmizin immun sisteminin möhkəmləndirilməsi üçün bizə lazım olan qəhəb deyil, qida əlavəsidir. Mütləq olaraq tövsiyə edirəm sizə ki, bütün ailə üzvlərinizə səhər-səhər ac qarnı bir çay qaşığı seroton içizləyin. Evladlarınızdan tutmuş həyat yoldaşlarınıza qədər dəyərli xanımlarımız elə öz sağlamlığında serotona etibar edin. Oruç tutan müsəlman bacı qardaşlarımız, serotondan səhər-səhər bir çay qaşığı içmək kifayətdir ki, gün ərzində gümrah, enerjili və əlbəttə ki, immun sisteminizin
yükselmesi de olsun. Ona göre de eminim ki siz de bunu içeceksiniz. Bütün aile üzvlerinizle beraber. Ve bir de Sirat'ın güzel bir hususiyeti de var ki, Sirat'ın oruç kabul eden değerli, oruç tutan değerli Müslüman bacı kardeşlerimizin ağız kokusunu aradan kaldırması için kömekliyidir. Bak hele ona göre de Sirat'ın istifade etmek bütün aile üzvlerimiz için çok gereklidir. Seraton keçi buynuzu bəhməzli təbii vasitəsi Türkiye'de Bursa şəhərində soyuq pres üsulu ilə hazırlanıb. Dərman tərkibli deyil, təbii qida əlavəsidir. Seratonun hamiləlik dövründə istifadəsi sizin gələcək körpənizin sağlamlığının zəmanətidir. Həmçin uşaqlarda kalsium çatışmamazlığını aradan qaldırır. Seraton vasitəsi siqaret çəkən insanlarda ağciyər xərçəngi riskini də 90% azaldır. Kişi sonsuzluğu müalicəsində əvəzsizdir və cinsi zəifliyi aradan qaldırır. Bir sözlə, seroton keçi buynuzu bəhməzi sağlam həyatın əsli zəmanətidir. 19-20 yük taşıma xidmətimiz. Sizin yükünüz varsa o yükü 19-20'yə etibar edin. Etibar edin ki, sizin yükünüzün daşınması için əlindən gələni etsinlər. Yük bizdəndirsə, qayğısı da əlbəttə ki 19-20'dəndir. Şəhərin ən ekonom və lüks yük daşıma xidməti 1920 sizin istifadənizdədir. Kiçik və iri həcmli yüklərin daşınması, ev və ofislərin köçürülməsi, hətta yüklərin qablaşdırılması belə həyata keçirilir. Usta xidməti, mebel ustası, santexnik, elektrik, əlavə içi qüvvəsi, inşaat materiallarının daşınması, universal qaldırıcı platforma və ən nəhayət təmizlik xidməti də sizə təklif olunur. Bütün mobil operatorlardan 1920 nömrəsinə zəng edərək məlumat əldə edə bilərsiniz. Yük sizdən, qayğı bizdən. Və əlbəttə ki, dərin təşəkkürlərim olacaq in-studiya saçma və vizajıma görə saç ustam Zeynəbə, makyaj ustam Zeynəbə, saç ustam isə Nuruçkama dərin təşəkkür etmək istəyirəm. Geyimə gəlincə dərin təşəkkürümü bildirəcəm Nərimanovda yerləşən Las Vegas mağazasına və sizə tövsiyə edəcəm ki, dəyərli xanımlarınız istədiyiniz geyimlərlə bağlı Las Vegas'a müraciət edin, çünki hər tərzdə, hər ölçüdə olan geyimlər var və sizin üçün Las Vegas bunu hazırlayır. Foto tələbatımızı bizim ödəyəcək dəyərli dostumuz var ki, bu da Baku Pik saytının əməkdaşlarıdır. Peşəkarlara etibar edin. Hər bir fotonuz istədiyiniz kimi olsun. Peşəkarlar isə yalnız və yalnız Baku Pik saytında var. O studiyamızın fərqli dekoruna görə isə Nuraiza Collection'a dərin təşəkkürümüzü bildirəcəyik. Çünki Nuraiza hər bir evdə olması hər kəsə önəmlidir. İstənilən mövzuda, istənilən peşədə hər hansı bir əşya istəsəz, mütləq əmin olun ki, Nuraiza da onu alıb öz dekorunuza əlavə edə biləcəksiniz. Bugünlük bu qədər deyirik. Bugün Oyan Azərbaycan sizin üçün çalışdı. Bayramınız mübarək. Bütün müsəlman bacı qardaşlarımız, təbrik edirəm sizi bir daha və əlbəttə ki, sonda sözü bizim dəyərli həmkarımız, dəyərli dostum, əməkdar artistimiz Zaur Əmir Aslanova və Jasmin instrumental ansamblını vermək istəyirəm. Buyur Zaur, sən də. Gəl adı ceyran, özü ceyran, ölür mən sənə heyran, sənə heyran. Gəl adı ceyran, özü ceyran, gedim mən sənə heyran, sənə yolunu gözlədəm, er adam tez gəl. Başına mən sənin dolanımı tez gəl. Başına mən sənin dolanımı tez gəl. Gözəldir həyatın, gözəldir evranın. Gözəldir həyatın, gözəldir evranın. Bəxtəvər qızısan bu elin obanın. Gəl adı ceyran.
gülümün sənə heyran.